Bu sərhəddə baş verənlər Zəngilan istiqamətində atəşkəs pozuldu, bir hərbçimiz yaralandı və ardınca məlumat yayıldı ki, artıq Azərbaycan buna cavab olaraq bir qısas əməliyyatı keçirilib, qarşı tərəfində itkiləri var, belə bir məlumat yayıldı rəsmi şəkildə. Baş verənləri siz necə dəyərləndirirsiniz, nə baş verdi? Bu təsadüfi bir toqquşma idi mi, toqquşma demeyək və bu təsadüfdən baş verən bir hadisə idi mi, Ermənistan tərəfinin dediyi kimi, Ermənistan tərəf deyir ki, bunu araşdıracaq. Ya bu gələcəkdə hərbi əməliyyatların keçirilməsi üçün bir səbəbə çevrilə bilər. Nə baş verir? Əvvəla mən təəssüf edirəm ki, bu qədər çoxsaylı sülh çağırışlarından sonra yenidən Azərbaycanla Ermənistan arasında sərhəddə qan töküldü. İlk növbədə bizim yaralanmış hərbçiyə Allahdan şəfa diləyirəm. Hesab edirəm ki, bu hadisə necə baş verməyindən asılı olmayaraq Rusiya izi var bu işin içində. Demək, uzun illər Ermənistanda silahlı qüvvələr Rusiya kəşfiyyatının nəzarətində olub. Çünki bugün Ermənistana sərf eləməli deyil ki, xüsusilə də Zəngəzur bölgəsində atəşkəs pozulsun, belə deyək, Azərbaycan tərəfi legitim əsas qazansın oraya müəyyən hərbi baxımdan təzyiq eləməyə, Ermənistanın elan elədiyi prinsiplərə bu qətiyyən uyğun deyil. Bu, birbaşa Rusiyanın bölgədə görmək istədiyinə uyğundur. Ona görə mən hesab edirəm ki, əlbəttə o araşdırılmalıdır. Birinci o insident ki, Ermənistan tərəfindən bizim hərbçimiz yaralanıb. Mən orada Rus izi görürəm. Hesab edirəm ki, əlbəttə bu biraz başa düşürəm ki, qulağa xoş gələn bir şey deyil. Biz hələ də müharibə ovqatındayıq. Azərbaycan hökuməti də bu militarist təbliğatı artırır və insanların çoxsu biraz uzağa baxmağa yox, elə bu saat, bu anda nəticəyə hesablanmış iş istəyir və ona görə də yəqin xeyl adama xoş gəlir ki, biz misilləməsinə cavab tədbiri görmüşük. Bizim qisas tədbirimizdə 4 nəfər erməni öldürülüb, neçə nəfər yaralanıb. Yəni onlar bir əsgərimizə atəş açmışdı, biz bütün postu dağıtdıq. Amma bunun özünün də fəsadları ola bilər və mən bunu da yanlış hesab edirəm. Hesab edirəm ki, biz çalışıb sərhəddə baş verənlərə adekvat davranmalıyıq. Bizim tərəfimizdən də aşırı tətbiq olmamalıdır. Çünki burada çox bir həssas bir məqamdayıq biz. Rusiya qətiyyən gizlətmir ki, o bizi bu Zəngəzur ərazisində döyüşlərə cəlb eləmək istəyir. Və mən bunu fikrimi bir neçə dəfə ifadə eləmişəm. Hesab edirəm ki, bu o qədər taliyyə yüklü məsələdir ki, bunu təkrar eləməyə də ehtiyac var ki, Azərbaycan öz sərhədlərindən kənarda Ermənistanla savaşa cəlb edilməməlidir. Bu, Azərbaycan üçün ilk növbədə ağır nəticələr verə bilər. Əlbəttə, bizim indi xalqımız haqlı olaraq ordusu ilə fəxr eləyir, bizim ordumuz güclüdür. Amma biz gərək başa düşək, dövləti idarə eləyənlər başa düşsün. Bəlkə bu sadə bir vətəndaşın borcu deyil. Amma dövləti idarə eləyənlər başa düşməlidir ki, bizim həmin o güclü ordu gedib o qisas, bu qisas ardınca Zəngəzura girsə, bu Azərbaycan üçün fəlakətlə nəticələnər. Bax bunu... Amma sizcə indi baş verənlər Zəngəzura girmək üçün səbəbdir mi? Sadəcə Azərbaycan ərazisinə atəşkəs pozulub, Azərbaycan ərazisi istiqamətində həmin bölgələrdə tədricən məskunlaşma gedir və Azərbaycan tərəfdə öz vətəndaşlarını qorumaq, hərbiçilərini qorumaq üçün məcburi addım atıb. Əlbəttə, bu formal baxımdan doğru. Amma mən deyirəm ki, burada hər iki tərəf məsuliyyətli davranmalıdır. Əgər indi bunun ardınca, məsələn, Ermənistanda, lap elə tutaq ki, mən indi hesab edirəm ki, Rusiyaya bağlı qüvvələrdir, lap elə tutaq ki, hökumətə bağlı, amma ağrı kəsməyən adamlar götürdülər, onlar da qisas fikrinə düşdülər. Onlar da növbəti dəfə bizim təzədən 2-3 nəfər əsgərimizi öldürdülər. Biz təzədən qisas əməliyyatı keçirdik, onların 8-10 nəfər əsgərini öldürdük. Münaqişələr belə başlayır, Şahnaz xanım. Ona görə mən deyirəm ki, mən əvvəlcədən neçə aylardır deyirəm ki, bu sülh sazişini uzatmaq lazım deyil. Beynəlxalq hüququn prinsiplərinə uyğun olaraq, ərazi bütövlüyü prinsipi ilə, zor tətbiq etməmə prinsipi ilə, bir-birimizin qarşılıqlı şəkildə suverenliyimizi tanımaq prinsipi ilə, biz Ermənistanla bu sülhü əldə etməliyik, bu iş bitməlidir. Bu sülh olmadığı şəraitdə, bulanıq suda, balıq tutmaq istəyənlər üçün zəmin yaranır. Mən demirəm ki, elə bu əməliyyat böyük bir savaşa gətirib çıxardır. Yox, amma bu əməliyyat zəncirvari reaksiyanın bir addımı ola bilər.
dediğim kimi, o tərəfdən də hansısa ağılsız addımlar atıla bilər, bizim tərəfdən də hansısa daha aşırı güc tətbiqi ola bilər. Çünki biz güclüyük də, bizim prinsip etibarlı, bizim ordumuz güclüdür. Və nəticədə situasiya nəzarətdən çıxa bilər, yaxud da kimlərsə elə yaradarlar ki, situasiya nəzarətdən çıxmış kimi görünsün. Bəlkə də məqsədli bir planla. Və nəticə, mən indi buradan dövlət rəhbərliyini xəbərdar edirəm ki, Azərbaycanın milli maraqları yeni bir savaş tələb etmir. Siz də hər şeyi eləməlisiniz ki, Azərbaycanla Ermənistan arasında bir savaş olmasın. Bu məsuliyyət Ermənistan və Azərbaycan dövlət rəhbərliyinin bircə məsuliyyətidir. Bu cür iqtidarda olan Ermənistan hökuməti və Azərbaycanda iqtidarda olan Əliyev hökuməti məsuliyyət daşıyırlar ki, bu iki respublika yeni bir savaşa cəlb edilməsin. Çünki bu savaşdan bizim əldə edəcəyimiz heç nə yoxdur. Bunu çox açıq şəkildə bəyan edirəm. Biz hətta hərbi baxımdan nə qədər güclü olsaq da, biz əgər bu haqqında uzun zamandır danışılan, mən o narahat edir. Niyə görə bu susulmur axı? Niyə görə qurtarılmır ki, bu Zəngəzurla bağlı əməliyyat olacaq yoxsa olmayacaq? Bu məsələ gündəmdən çıxmır. Bu məni narahat edir. Əgər belə bir şey olsa, Azərbaycan heç nə əldə edə bilməz. Hərbi baxımdan hətta biz gedib həmin ərazini tutsaq, gedib Naxçıvanla birləşsək, ondan sonra Azərbaycana qarşı sanksiyalar gələr. Biz çox xoşa gəlməz vəziyyətə düşərik. Dünya birliyinin dəstəyini tam itirərik. İnanın ki, o vəziyyət yaransa, biz bugün Rusiya və Ukraynanın vəziyyəti necədirsə, elə bir vəziyyətə düşərik. Amma biz, bəy, Azərbaycan bəli. Prezidenti səviyyəsində də bəyan olundu ki, biz Zəngəzura yəni hərbi yoldan girməyəcəyik, biz ora avtomobillərimizlə gedəcək. Yəni, belə bir açıqlama da verildi. Çox yaxşı, Azərbaycan... mən də onu məsələn təqdir edirəm ki, biraz geri durublar o iddialardan. Əvvəl başqa ritorika ilə danışırdılar. Mən bunu təqdir elədim ki, aha, bu bir addımdır ki, artıq deməli dövlət başçısı səviyyəsində də deyildi ki, yox, biz maşınla gedəcəyik, ora tankla getməyəcəyik. Əvvəl başqa cür danışırdılar. Bizim də biraz səylərimiz oldu ki, o ritorika dəyişsin. Amma hələ məsələ bitməyib axı. Hələ ən sonuncu müsahibəsində də İlham Əliyev israr eləyir ki, həmin o Zəngəzurdan keçəcək kommunikasiyalara Rusiya FSB-si nəzarət eləsin. Nəyə görə? Xeyir olsun. Bax, nəyə görə bizim ölkəmizin nəyə görə bu dərdi olmalıdır, problemi olmalıdır? Bu ölkənin dövlət başçısına rahat olmalıdır ki, Zəngəzurdan keçən kommunikasiyalara nəzarəti Rusiya FSB-si eləsin. Bu bizə lazımdır mı? Bizə lazım deyil. Deyir ki, biz narahatıq, Ermənistana etibar yoxdur, gələcəkdə problemlər ola bilər. Rusiyaya mı var? 30 il əvvəl münaqişə baş verib, yəqin ona görə də... Deməli, Şahnaz xanım, bizim prinsip etibarilə onsuz da o Ermənistan ərazisindən, Zəngəzurdan keçəcək kommunikasiyalara çox saylı alternativlərimiz var. Onu burada məqsədli şəkildə şişirdirlər. Birincisi, bizim deməli Gürcüstan üzərindən bütün yollarımız var Türkiyəyə və Avropanın hər yerinə. Dəmir yolumuz da var, hətta bir hissəsi sürətlidir. Tutaq ki, şosse yolları da var, boru xətləri də var. Bizim yolumuz var. İkincisi, hətta o həmin ərazidən də bizim İran üzərindən də yolumuz var Naxçıvana. Naxçıvana da gedib gələ bilirik. Bu bizə əlavə bir imkan yaradır. Əgər Zəngəzurun üzərindən getsək, amma tale yüklü deyil. Amma Ermənistana və Rusiyaya bizdən də çox lazımdır o yolun açılmağı. Təsəvvür edin. Biz necə istifadə edəcəyik? Bizim indiki yolumuz var, biri də artacaq. Amma Ermənistan üçün o kommunikasiyaların açılmağı çox böyük bir fürsətlər yaradacaq. Ermənistan deməli həmin yolun vasitəsilə həm Rusiya ilə, həm Türkiyə ilə ciddi kommunikasiya əlaqələri qazanacaq. Yəni Ermənistan nə zamansa orada təxribat törətsə, sən də yolu bağlayacaqsan. İtirən kim olacaq Ermənistan? Ona görə məntiq yoxdur ki, Ermənistana bu sərf eləməyəcək. Həm də burada başqa məsələ var axı. Ermənistan, biz özümüzü aldatmamalıyıq da, Ermənistan tədricən düşür Avropa Birliyinin təsir dairəsinə. İndi bu gündə Ermənistanın, indi o barədə qeyd eləyərəm, bu gündə Ermənistanın faktiki sərhədlərini Avropa Birliyi siyasi müşahidəçi adı altında mühafizə eləyir. Deməli, Avropa Birliyi də burada, bu bölgədə bütün kommunikasiyaların açılmağından yanadır. Ona görə də onlar Ermənistanı məcbur edəcəklər ki, o kommunikasiyalar həmişə işlək olsun. Birdən işlək olmasa, dediyim kimi, bizim imkanımız var Ermənistanın yolunu bağlamağa. Amma Rusiyaya biz nə edə biləcəyik? Əksinə, bizə lazımdır ki, bu zəifin əlində olsun burada açar. Lazım olanda biz də ona təzyiq eləyə bilək. Amma biz öz əlimizlə, yaxşı tanıdığımız, neçə əsr təcrübəmiz olan,
bize karşı olmazın kanını tökmüş, haksızlığını etmiş bir güvveye getirip taliyemizi, arteriyamızı tapışırıq ki, yox biz sana itibar edirik ancak, elə mi? Biz bunların axı tanıyırıq, ona göre de mən hesab edirəm, çok söhbətler yığışdırılmalıdır. Azərbaycanın rəsmi hakimiyyətinin problemi, dərdi deyil ki, oradan keçen kommunikasiya FSB'ye rəhbərliyə eləsin. Əksinə, bu her zaman yeni təxribat potensialıdır. Tam məsuliyyətlə deyirəm, inanmıram ki, Ermənistan onlara razılaşsın. Hər hansı bir şəraitdə orada o yollar FSB'nin, Rusiyanın, yəni xüsusi xidmət orqanının əlində olacaqsa, həmişə təxribat mənbəyi olacaq. Ona görə bu ritorikadan imtina olunmalıdır. Bizə yalvarırlar ki, gəlin sülh imzalayın da. Görürsüz, Ermənistan konstitusiyasında dəyişməyə razılaşıb. Nə Türkiyədən? Amma hələ dəyişməyib. İndi o şərtlərin içindədir də. Mən də deyirəm, dəyişsin, dəyişməlidir həqiqətən də. Və deyir, dəyişəcəyik. İndi hamılıqla Avropa Birliyinin abışında təzyiqləri olacaq ki, dəyiş. Çünki burada bu coğrafyanın qərbə inteqrasiyasının yolu bu ərazi iddialarının imtinadan keçir. Elə belə məcbur eləmədilər ki, Paşinyanı Qarabağdan iddiasından geri çəkildi. Necə olur axı, bizim vətəndaşımız da düşünməlidir. Bu qədər bizim hərbi baxımdan güclü olduğumuz, bütün Qarabağdakı o 25 minli silahlı dəstənin mühasirə ərəfəsində olduğu bir məqamda 8-9 noyabrda Paşinyan Qarabağdan vaz keçmir. Amma üstündən filan qədər keçir. Rusiya üçün məramlar da onsuz onları bizdən qoruyurlar. İstəsək də ora qoymazdılar hücum eləməyə. Amma Praqada Avropa Birliyinin tələbi ilə deyir ki, yox, mən Azərbaycanın ərazi bütövlüyünü tanıyıram. Deməli, ortada Qərbin iradəsi var. O iradə deyir ki, Cənubi Qafqaz Respublikalarının Avropa Birliyinə inteqrasiyasını istəyirik. Bölgənin rifah bölgəsi, açıq kommunikasiya bölgəsi olmağını istəyirik. Siz də istəyirsinizsə, bir-birinizlə dava eləməyəcəksiniz. Bütün iradları götürün. O daxildə sən nə bilim milli azlığa hansı hüququ verəcəksən, qarışma ona. Ərazi bütövlüyü ilə bağlı problem yaratmayacaqsan. Ona görə də bugün Ermənistana təzyiq var, haqlı təzyiqdir. Çünki vaxtında o erməni millətçiləri səhv eləyərək gerblərinə, konstitusiyalarına, Azərbaycanla, Türkiyə ilə bağlı əsassız iddialar salıblar. Onu da çıxarmalıdırlar. Amma bizim tərəfimizdən də ancaq bu beynəlxalq hüquqa bağlı olan, haqlı olduğumuz məsələlər tələb olunmalıdır və açıq dünyaya təminat verilməlidir ki, onlar tərəfindən problem yaradılmasa, bizim tərəfimizdən də yaradılmayacaq.